Xəbər verdiyimiz kimi, aprelin 17-si saat 7 radələrində Xətai rayonunun 8 noyabr prospekti ilə Sadıqcan küçəsinin kəsişməsində İsmail Məmmədovun idarə etdiyi Hyundai iX35 markalı avtomobillə Aytən Səfərovanın idarə etdiyi avtomobil toqquşub. Qəzada ölən Ayxanın məzarının görüntüləri yayılıb. 19 yaşda Ayxanın vəfatından 40 gün ötür. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan sərnişin Ayxan Əliyev aldığı bədən xəsarətləri nəticəsində xəstəxanaya yerləşdirilib və orada ölüb.